Axşamınız xeyir. Problem efirdədir. Bu axşamda sizin 055 510 02 02 telefon nömrəmizə ünvanladığınız problemləri işıqlandırıb həllinə yardımcı olmağa çalışacağıq. Qeyd edim ki, operativlik naminə öz sujetinizin operatoru da ola bilərsiniz. Telefonla çəkdiyiniz probleminizi əks etdirən videonu bizə WhatsApp vasitəsilə göndərmək mümkündür. Bu buraxılışımızda izləyəcəyimiz problemlərə qısaca nəzər salaq. Sakinləri kanalizasiya problemi əlindən dad edirlər. Vətən müharibəsi döyüşçüsünün problemi problemdə həll olundu. Sakitliyi pozulmuş Sakitə Məmmədova problemə üst tutdu. Bu günlər ərzində qaynar nömrəmizə gələn şikayətlərin az qala yarısı bir ünvanla bağlıdır. Ramana qəsəbəsində yerləşən Şuşa şəhərciyi. Şəhərciyin sakinləri kanalizasiya probleminden şikayət edirlər. Onların çağırışı ilə deyilən əraziyə getdik. 2-ci Ramana qəsəbəsi Asəf Zeynallı küçəsində yaşayan təxminən 35 ailə kanalizasiya xətlərinin olmaması üzündən böyük çətinlik yaşayırlar. Çarəsi kəsilmiş sakinlərin problemlərinin həll olunması üçün döymədikləri qapı qalmayıb. İndi sakinlər başlarına döyə-döyə qalıblar. Bilsəydilər ki, 10 il, 5 il yaşadıqları yerə kanalizasiya xətləri çəkilməyəcək, əziyyət çəkib ev tikməzdilər. Təxminən 30-35 ev ailə burada yaşayır. Bütün məhlələr demək olar ki, eyni vəziyyətdədir. Heç birində kanalizasiya sistemi yoxdur. Ona görə də yağış yağanda bütün evlərin altına su yığılır. Ona görə xəstəliyi baş alıb gedir. Evdə uşaqlar var, böyük var. Kanalizasiyamız yoxdur. Podvallar sudur. Ərzaqlarımız hamısı suyun içindədir. Çox müraciət eləmişik, amma baxmayıblar. Əksinə, təzədə çox sözlər deyiblər ki, niyə köçürdünüz bura, niyə ev alırdınız buradan? Qızım burada yaşayır, təzə köçüb. Su gəlib girib podvalların altına. Birinci mərtəbədə uşaq suyun içində, özü suyun içində, xəstə uşaq, özü də xəstələnib, uşaq da xəstələnib. Xüsusilə qış aylarında sakinlərin problemləri birə min artır. Noyabr ayından başlayaraq yağan aramsız yağışların suyu evlərinin içindədir. Günlərlə yığılıb qalan yağış suları nəmişlik yaradır, üfunət qoxusundan evlərdə oturmaq olmur, evlərin təmiri bərbat hala düşür. Maşınlarla çəkdirmişik suyu. Düz 5 dəfə maşın gəlib su çəkib, amma eyni vəziyyətdədir bu dəqiqə hal-hazırda. Heç bir biz nə hamama, nə moykalardan, heç birindən istifadə edə bilmirik. Əlimizlə vedrə ilə daşıyırıq çölə suyu. Çox əziyyət çəkirik. Belə olmaz da, biz də istəyirik ki, yaxşı olsun. Millət necə biz də elə, bizim də kanalizasiyamız olsun. Pul ayrılıb bura, kanalizasiya sistemi çəkilməyib. Neçə dəfə müraciət eləmişik, icra nümayəndəliyinə müraciət eləmişik. Azərsu gəlib müraciət eləmişik, hələ ki dediyimiz söz yerdə qalıbdır, əməlliyən yoxdur. 10 ildir yaşayırıq, qaz pulu veririk, işıq pulu veririk, su pulu da verən var, hamıya su çəkilməyib, amma ki çəkilənlərə verirlər. Qalan belə o çəkilməyənlər də maşınla gətirib doldurtdurur, su da çox pis vəziyyətdədir. Ən əsası problemimiz kanalizasiyadır, çox pis vəziyyətdədir. Azərsu Açıq Tipli Səhmdar Cəmiyyətinin Mətbuat Xidməti və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Anar Cəbrayılı bildirdi ki, 2-ci Ramana qəsəbəsində Şuşa şəhərciyi və ona yaxın olan Asəf Zeynalı küçəsində qurumun mərkəzləşmiş tullantı su infrastrukturu qurulmayıb. Şuşa şəhərciyi və ona yaxın olan Asəf Zeynalı küçəsi ilə bağlı diqqətinizə çatdırmaq istəyirəm ki, ora yeni yaşayış massividir, oranın hamısı tərbiyyəti evlərdir, hələ ki həmin ərazilərdə layihələr icra olunmayıb. Ona görə də qış aylarında, xüsusən də yağıntılı dövrlərdə həmin ərazilərdə sədd sularının, yağış sularının yığılması halları müşahidə olunur və buna görə də problem bundan qaynaqlanır. Sabunçu rayon icra hakimiyyətinin sosial-iqtisadi inkişafın təhlili və proqnozlaşdırılması şöbəsinin aparıcı məsləhətçisi Abbas Zeynalov bildirdi ki, kanalizasiya xətləri dövlət proqramına uyğun olaraq çəkilir. Həmin ərazidə yaşayan sakinlərin müraciətləri quruma daxil olub və Azərsuya ünvanlanıb. Amma nə zaman kanalizasiya xətti çəkiləcək dəqiq məlum deyil. Bütün bu fikirlərdən belə qənaətə gəlmək olar ki, sakinlərə hələ ki gözləmək qalır və onlar düşdükləri bu vəziyyətlə barışmaq məcburiyyətindədirlər. Vətən müharibəsi döyüşçüsü Emin Səfərovun həyat yoldaşı Pərvanə Səfərova da bizə müraciət edənlər arasındadır. Pərvanə xanımın Corat bağlarında yerləşən kirayə qaldığı evdə olduq. Vətən müharibəsi döyüşçüsü Emin Səfərovun xanımı Pərvanə Səfərovanın çağırışı ilə kirayə yaşadığı Corat bağlarındakı evdə qonaq olduq. İkinci qrup əlil olan Pərvanə xanım könüllü döyüşlərə yollanmış həyat yoldaşı cəbhədə ikən ehtiyac içində olduqlarını bildirdi. Yoldaşıma xatir, əlillərinə xatir bizə bir sığınacaqdan, bizə heç olmasa bizə devlət təmənnasız ev verməsin, bizə devlət necə deyim ev versin,
Mən ayda 220 manat kirayə haqqı ödəyirəm. Onu mən devlətin büdcəsinə ödəyirəm. Bilim ki, 5 ildən, 6 ildən sonra o ev mənə qalacaq. Mən devlətimə xeyir vermək istəyirəm. Bu ailənin problemi daha əvvələ gedib çıxır. Onların təkcə yaşayış yeri ilə bağlı deyil, həmçinin sağlıqla bağlı problemləri var. Vaxtilə ailənin böyük övladı Aygül də Heydər Əliyev fondunun dəstəyi ilə açıq ürək əməliyyatı keçirib. Hazırda o da ikinci qrup əlildi. Pərvanə xanım deyir ki, Sumqayıt İcra Hakimiyyəti ona torpaq sahəsi ayırsa da ev tikməyə maddi imkanı çatmır. Ailədə tək çalışan həyat yoldaşı Emin Səfərov da daimi iş yeri tapmaqda çətinlik çəkir. Bu torpağı 3-4 yarım torpağı verdi yoldaşıma. Biz də daş döktük içinə, 60 maşın yaşlı dərədə Sumqayıtdadır, torpaq döktük, qurutduq, tikə bilmədik. Bugün həm Pərvanə Səfərova, həm də qızı Aygül əlillik pensiyası alsalar da bu pul onların dərmanlarına çatmır. Dövlət tərəfindən pulsuz verilən dərmanlar isə kifayət etmir. 130 manat pensiya alıram, 45 manat 66 qəpik bir oksigenimə verirəm, 34 manat 85 qəpik bir oksigenimdir, 45 manatlıq da bir oksigenimdir. Mənim sistemlərim var, mənim dərmanlarım var, mən elmi təhqiqat ağciyərin üstündə qeydiyyatdayam, mən asma xəstəsiyim. Dərman verilir pulsuz, bir dənə dərmanım verilir, 25 manatlıq oksigen, o da 3 aydan bir verilir. Yəni, əlavə mənə heç nə verilmir. Yəni, verilənlər budur. Qızımın dərmanlarını hal-hazırda aldığım 150 manat pensiyasından alıram. Malicələrini elədirəm. Gözündə zəiflik var. Onları da MRT elətməmişəm. Elədəsiyəm, sirublarını almışam. Açıqısı da alınmayıb, alınasıdır. Yəni, vaxtı-vaxtında qızım aparıb, özəl klinikada ən çox mənə deyirlər, topçubaş, Nəsrəddin Tuzi də bu müayənədən keçsin. Oranın rəyim həkimi qahin eləyir. Gücüm çatmır, mən 6 aydan bir onu manedən. Pərvanə xanım ünvanlı sosial yardım almaq üçün də çox çalışıb. Lakin bu məsələdə də qarşısına maniyələr çıxıb. Pərvanə xanımın problemi təkcə öz qurduğu ailə ilə bitmir. Onun Tovuz rayonunda yaşayan atasının ailəsində də vəziyyət ürək açan deyil. Belə ki, həmin ailədə də bir neçə əlilliyi olan şəxs var. Valideynlərim mənə kömək eləyirdi. 2 il buna qədər anam, atam sovqat ver, aidəç olmasa... İldə bir iki dəfə kirayəmə kömək eləyirdi anam gəl. Tam infarkt keçirdi, şəkər xəstəliyi tapıldı. Bir ayağı amputasiya olunub, ikinci qrup əlildi, bir ayağı da kəsilmək üzrədir. Belə bir ailənin qızıyam, mən başqa hardan kömək istəyə bilərəm. Ailənin problemləri ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə müraciət etdik. Nazirlik ailənin durumunu araşdırmaq üçün bizdən vaxt istədi. Bundan sonra Nazirliyin məsləhətçisi Arzu Məmmədzadə problemlə bağlı açıqlama verdi. Vətən müharibəsinin iştirakçısı və hazırda hərbi xidmətdə olan Səfərov Emin Nizami oğlunun Sumqayıt şəhərində yaşayan ailəsi diqqətimizdədir və çalışacaq ki, ailəyə lazımlı dəstəyi göstərək. Əməkdaşlarımız həmin ailə ilə görüşmüş, vəziyyəti ilə tanış olmuşlar. Hərbiçimizin qızı Aygülün sosial şəbəkədə ürək əməliyyatı keçirməsini əks etdirən şəkli yayılmışdır. Məsələ ilə bağlı ilk növbədə biz araşdırma apardıq və Aygünün hazırda 12 yaşı var, səhhəti ilə bağlı elə bir narahatlığı yoxdur. 8 il bundan öncə, yəni 2012-ci ildə Aygül ürək əməliyyatı keçirmişdir və həmin foto şəkildə o dövrə aiddir. Uşağın sağlamlıq imkanlarının məhdudluğu nəzərə alaraq və uşağa qulluğa görə aylıq müavinat təmin olunmuşdur. Həmçinin hərbiçimiz hərbi xidmətə getməmişdən öncə məşğulluq mərkəzi tərəfindən operator olaraq təyin olunduğu şirkətdə maaşı saxlanılmaqla hər ay ödənişi təmin olunur. Eyni zamanda həyat yoldaşına ikinci dərəcəli əlilliyi olan şəxs kimi müavinat da təmin edilmişdir. Ailənin ən kiçiyi isə 2 yaşlı Adəmdir. Yaxın günlərdə ailənin vəziyyəti nəzərə alınaraq bir dəfəlik ödəmə təmin olunacaq və mütəmadi nəzarətdə saxlanılacaqdır. Qeyd olunduğu kimi, bu ailənin sosial müdafiəsi nəzarət altındadır. Artıq Emin Səfərov da cəbhədən öz evinə qayıdıb. Sumqayıt sakini Sakitə Məmmədovanın isə qayıtmağa evi yoxdur. Qadın kirayə qaldığı mənzilin sahibi tərəfindən də məhkəməyə verilib. Sujeti izləyək. Hər bir dənə sənədə görə, hər bir sənədə görə mən qaça-qaça keçmişəm. Həm işə qaçmışam, 5 qəpik, 10 qəpik uşağım üçün gətirim. Xəstə yoldaşım xəstə yatır, yataqdadır. 3 dənə yeni etməm, uşaq mənə baxır. Evinin bəzəyi, qalaq-qalaq şikayət məktublarının nüsxələri.
Onlara yazılmış iğne ucu boyda ümid parıltılı cevablar olan Sakitə Məmmədova, Sumqayıt şəhəri 4-cü mikrorayon ev 15-23, mənzil 33 ünvanında yaşayır. Hazırda yaşadığı bu mənzil özünə məxsus deyil. Özünün illərdir yaşadığı Binəqədi rayonundakı ev isə 2017-ci ildə plana düşdüyü üçün sökülüb. Mən nə qədər pul verib oranı almışam. Mən yaşamışam orada, 19 il yaşam. Mənim uşağım orada anadan olub, orada bağçaya gedib, oradan orta məktəbdə oxuyub. Mənə orada Binəqədi verirdi ev. Məni niyə gətirdi Sumqayıt bura? Gətiribsə mənim evimi niyə vermir? Həm Sakitə xanım, həm də onun həyat yoldaşı Ehtiram Məmmədov ikinci qrup əlildirlər. Ehtiram Məmmədov həm də birinci Qarabağ müharibəsi iştirakçısıdır. 3 dənə uşağı, mən atası olsa da, mən uşağımı zülümlə, əziyyətlə mən böyütmüşəm, dırnağımla, dişimlə böyütmüşəm o uşaqlar. Sakitə xanım iddia edir ki, ona tezliklə Sumqayıtda tikilmiş yeni binaların birində mənzil verəcəklərinə söz veriblər. Ev verilənə qədər isə onu müvəqqəti olaraq bu mənzildə yerləşdiriblər. Yoldaşım nə qədər dedi, mən nə qədər dedim, qulaq asmadı. Dedi, yox, 100% mən Sumqayıtın birinci mavinə, mən dürüb sizə yalan danışmayacağım ki. Gəldik bu yaşadığımız bu qaçqın evində, bizi yerləşdirdilər. Özü içəri girmədi, nümayəndəsi bizdən içəri gəldi bura kimi. Dedi, xanım, narahat olmayın, bir həftə uzağı bir ay içində sizin eviniz veriləcək. Hətta mən qayıtdım, bunu dedim ki, ona ki, buradan görsədində hansı tərəfdədir o təzə dediniz, Navastroykada sizə ev verərik. Dedi, xanım, mən özüm yaxşı bilmirəm, onlar bilir. Yəni, 100% arxayın olun, sizin eviniz veriləcək. Bir müddət sonra bu evin sahibi kirayə haqqı ödənilmədiyi üçün ailənin mənzildən çıxmasını tələb edib. Sakitə xanım deyir ki, onun tələbləri hədə-qorxu həddinə çatıb. Başımıza gətirmədikləri oyun qalmadı. Yəni, hədə-qorxular, nə bilim, döyülmələr, nə bilim, başımıza şərrəmələr, harada işləyirdi yoldaşım olsun, mən olsun, harada işləyirdi, çıxartdırırdılar, yəni tapışırdılar. Gördüyü stresində, qorxu içində yaşayırlar mənim uşağım. Nə gecələri var, nə gündüzə. Bu deyil, şüşəni sizə göstərərəm. Gecə yarısı balkonumuza daş atırdılar. Şüşə sınıb qalıb burada, şahid. Yəni, bir deyil, iki. Nəhayət, evin sahibi Qətibə Əhmədova Sakitə Məmmədovanı evindən çıxması üçün məhkəməyə verib. Məhkəmə Qətibə Əhmədovanın xeyrinə qərar çıxarır. Sakitə xanım deyir ki, həyat yoldaşı Ehtiram Məmmədov sarsıntı keçirdiyi üçün özünə qəsd belə edib. Məsələ ilə bağlı Sakitə xanımın dəfələrlə üst tutduğu Sumqayıt şəhər icra hakimiyyətinə birlikdə getdik. İcra hakimiyyətində kamera qarşısına keçəcək kimsə olmasa da, şifahi olaraq bildirildi ki, Sakitə Məmmədovaya ev verilməsi onların səlahiyyətləri çərçivəsində deyil. Onların hazırda yaşadıqları evin kirayə haqqını isə bir neçə ay öz ciblərindən ödəsələr də, hazırda bunu davam etdirmək onların imkanı xaricindədir. İcra hakimiyyətindən onu da bildirdilər ki, Sakitə Məmmədovaya yaşayış yeri kimi yataqxana təklif olunub, lakin o bundan imtina edib. Sakitə Məmmədovanın ev problemi ilə bağlı Binəqədi icra hakimiyyətindən də mövqe öyrəndik. Bildirdilər ki, Sakitə Məmmədova məcburi köçkün olmasa da, məcburi köçkünlərlə birlikdə Binəqədi rayonu ərazisində olan təcili tibbi yardım stansiyasının inzibati binasında yaşayıb. Bina qəzalı olduğundan orada yaşayanlar adiyyatı üzrə ünvanlara köçürülüblər. Sakitə Məmmədova məcburi köçkün olmadığından Sumqayıt şəhərində qeydiyyatda olub və Sumqayıt şəhər icra hakimiyyətinə üst tutub. Reportajdan da məlum olduğu kimi, Sumqayıt icra hakimiyyəti Sakitə Məmmədovaya yaşayış üçün yataqxana binasında ev təklif etsə də, şikayətçi xanım bununla razılaşmayıb. Şəxsi mənzil istəyib ki, bu da mümkün olmayıb. Hər halda biz məsələni işıqlandırdıq və hər tərəfli araşdırma aparmağa çalışdıq. Növbəti problemi bizə video formatında göndəriblər. Şikayətçimiz Vətən Müharibəsi qazisi Elgün Fərəcovdur. Ağdərə və Suqovuşan istiqamətində gedən döyüşlərdə ayağından ağır yaralanan və qəlpələr alan Ucar rayon sakini Elgün Fərəcov səhhətindən və sosial vəziyyətindən şikayətçidir. Ucar rayonunun Dədə Qorqud küçəsi PMK 7 binasında bir otaqlı mənzildə yaşayan Elgünün qohumları və qonşuları onunla heç kimin maraqlanmadığını bildirib. Elgünün qonşusu tərəfindən telefona çəkilmiş sujeti və probleminin həlli üçün çalışmış Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mövqeyini təqdim edirik. Fərəcov Elgün Həbiboğlu, bax, qazimizin yaşadığı yerdir Ucar rayonunda. Bax, bu yaşadığı yerdir, bu, üzr istəyirəm, ayaq yoludur. Çox çətin bir vəziyyətdədir, yəni çox çətindir bunların yaşayışları. Su qovuşan istiqamətində gedən döyüşlərdə bax, ağır yaralanıb ayağından qəlpə yarası alıb. Bax, bu da evləridir. Bu da anamızdır,
qazimizin anasıdır. Ev şəraitində müalicə olun. Neçə dənə insan var burada? Ailə üzvü 10 nəfərdir. 10 nəfər. Can qardaşım, başa dönərəm. Allah sizə şəfa versin inşallah. Tez olsun. Deməli su qovuşan istiqamətində gedən döyüşlərdə olur. Ağdaya təhlükəsi qovuşan. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə məlumat daxil olan kimi Nazirlik əməkdaşları operativ olaraq Vətən müharibəsində yaralanmış Ucar rayon sakini Fərəzov Elgün Həbiboğlunun ailəsində olub, onlarla görüşüb sosial vəziyyətini öyrəniblər. Ailə 10 nəfərdən ibarətdir. Elgünün qardaşının və bacısının ailəsi də onlarla bir yerdə yaşayır. Elgün atası vəfat edib, anası Dost İş Mərkəzi tərəfindən işlə təmin edilib. Hal-hazırda müxtəlif sahələrdə fərdi işlə məşğul olduğunu bildirən qardaşına da əmək müqaviləsi əsasında daimi iş təklif edilib. Qardaşının yoldaşı və Elgünün bacısının hər biri iki az yaşlı uşağa baxır. Nənəsi pensiyacıdır. Ailəyə ünvanı sosial yardımla bağlı ətraflı məlumat verilib, qanunvericiliyi izah edilmişdir. Eyni zamanda onu da bildirmək istəyirəm ki, Elgünün qısa müddət ərzində əlilliyi qiymətləndiriləcək, ona əlillik təyin edildiyi halda hər ay təqaüd və müavinət ödəniləcəkdir. Bizdə olan məlumata görə Elgün Fərəcovun sağlıq durumunu özəl klinikalardan biri öz üzərinə götürüb və o artıq uğurlu cərrahi əməliyyat keçirib. Ailənin sosial problemləri də həll olunur. Bugünlük bizdən bu qədər. Telefon nömrəmiz üçün isə vaxt məhdudiyyəti yoxdur. WhatsApp vasitəsilə 055 510 0202 nömrəsinə qarşılaşdığınız problemləri mətn, səs yazısı və ya video görüntü formatında göndərə bilərsiniz. Hələlik!